Salam, sizinlə mən kontaktomun eksperti Sevincdir. Bu dəfəki mövzumuz Korea brendi olan LG-nin qabıyan maşınıdır. Bu qabıyan maşın dördlü yuma pərləri ilə diqqət çəkir. Bu barədə videonun irəliləyən dəqiqələrində danışacağıq. İlk öncə istərdim ki, qabıyanın dizaynına nəzər salaq. Maşın çox kompakt və ergonomikdir. Tutacaq hissəsinin forması istifadəni sadələşdirir. Proqram seçimi isə əksər modellərdə olduğu kimi qapının üst hissəsində deyil, üzərində yerləşdirilir. 14 qab-qacaq dəsti tutumuna malik olmasına baxmayaraq, qabıyanın eni cəmi 59,8 cm-dir. Ölçülərinin böyük olmaması, dizayn sadəliyi və iki rəng seçimi ilə qabıyan hər növ mətbəxə uyğun gələcək. Yeni Direct Drive Inverter texnologiyası mühərrikin performansını artıraraq motorun daha səssiz və qənaətçil işləməsini təmin edir. Direct Drive Inverter motorlar sadə mühərriklərlə nisbətdə daha çox uzun ömürlü olurlar. Tək bununla deyil, həmçinin IQ Plus göstəricisi ilə də siz əlavə olaraq büdcənizə qənaət edə biləcəksiniz. Keçək içəri hissəsinə. Bayaq biz qeyd etdik ki, qabıyan 14 dəst tutuma malik olsa da ölçüləri çox kiçikdir. Əlbəttə ki, bu, içəri hissədə yerləşən rəflərin quruluşundan da asılıdır. Rəflərin içərisində qatlana bilən tutacaqlar var. Məsələn, iri qazanlar yerləşdirəcəksinizsə, bu tutacaqları aşağı sala bilərsiniz. Burada olan səbətin əvvəlki modellərdən fərqləndiyini görürük. LG bu dəfə tutacaqlar üzərində hərəkət edə bilən səbət hazırlayıb ki, bu məncə daha da praktikdir. Başqa bir yenilik isə hündür qablarınızı rahat yerləşdirmək üçün üst tərəfdəki Easy Rack adlanan tutacaqlardır. Tutacaqlardan basıb rəfi iki mərhələdə yuxarı qaldıra bilərsiniz. İçəridən üst hissəyə nəzər salsaq, burada pərlərin olmadığını görə bilərik. Daha effektli olması üçün LG uzun pərləri subskürdücü nahiyə ilə əvəz edib. Orta pərlərə isə nəzər salsaz, aşağıdakına nisbətən dəliklərinin böyük olduğunu görə bilərsiniz. Bu, üst hissədə olan qabların daha effektiv yuyulması üçündür. Videonun əvvəlində də qeyd etdiyim kimi, qabıyan maşında Quad Wash, yəni dördlü yuma pərləri var. Bu pərlər LG-nin əvvəlki modellərində olduğu kimi 2 ədəd deyil, 4 ədəddir. Gördüyünüz bu əlavə olunmuş metal pərlər hərəkət edərək qablarınız çox çirkli olsa belə ön yumaya ehtiyac olmadan çox yaxşı yuya bilir. Bir nüansı da nəzərinizə çatdırım ki, qabıyanın içəri hissəsi yüksək keyfiyyətli Inox, yəni paslanmaz poladdan ibarətdir. LG bu qabıyan maşında da bizə geniş proqram seçimi təqdim edir. İlk gördüyünüz avto rejimidir. Bu rejim qablarınızın çirklilik dərəcəsinə uyğun tənzimlənir. Digəri isə intensiv yumadır. Qablar çox çirkli olduqda yüksək sürətli subskürdərək effektiv yuyulmasını təmin edir. Delicate, şüşə və çini qablar üçün nəzərdə tutulub. Eko qabları effektiv yuma və eyni zamanda enerjiyə qənaət etmə vəd edir. Turbo rejimi orta çirkli qablarınızı biraz artıq su və enerji sərf edərək mükəmməl təmizləyir. Download Circle. Əgər rejim sayı sizə kifayət etmirsə, Smart Sync tənzimləməsi vasitəsilə əlavə proqramlar da yükləyə bilərsiniz. Mərkəz hissədə rəqəmsal display görürük. Ekranda işləmə vaxtını, yaxalama, qabıyanın təmizlənmə, uşaq kilidi və duzun bitmə indikatorları göstərilib. Və sonda onu qeyd edim ki, bu qabıyan maşına 1 il rəsmi zəmanət verilir. Videomuzdan bu qədər. Ümid edirəm bu video sizin üçün faydalı oldu. Sağ olun.